İpoteka krediti götürən şəxs dünyasını dəyişərsə, artıq onun yerinə borcu vərəsəsi ödəyəcək. Bundan bağlı Konstitusiya Məhkəməsinin plenum iclasında qərar qəbul edilib. Qərar sosial şəbəkələrdə müzakirələrə səbəb olub. İpoteka götürülən zaman sığorta ödənişi edilirsə, bəs onda borcu niyə sığorta şirkəti yox, vərəsi ödəməlidir? Yeni qərara görə borcluğun ölümündən sonra onun vərəsələri mirasa sahib olduqları qədər miras qoyanın öhdəlikləri qarşısında da məsuliyyət daşıyırlar. Vərəsələr öhdəliyi tam və ya lazımınca icra etmədikdə bank borcun ipoteka prezidentindən tutulması barədə iddia qaldıra bilər. Elə mübahisə mövzusu da budur ki, ipoteka götürən şəxsin həyatı sığortalandığı halda öldükdən sonra onun borcunu niyə sığorta şirkəti yox, vərəsələr ödəməlidir? Əgər vətəndaş kredit götürən zaman həyat sığortasından istifadə edibsə və həyat sığortası həmin vətəndaşımızın kredit müddətini, beləcə də kredit məbləğinin tam olaraq əhatə edirsə, vətəndaş dünyasının dəyişdiyi halda qalan bütün xərclər sığorta şirkəti tərəfindən ödənilir və praktik olaraq vətəndaşın varisi hər hansı bir ödəniş həyata keçirmək məcburiyyətində deyil və onun varisindən hər hansı bir ödənişin həyata keçirilməsi tələb oluna bilməz. Vüqar Bayramov deyir ki, həyat sığortasının da əsas özəlliyi məhz borclananın dünyasını dəyişərsə, qalan xərclərin sığorta şirkəti tərəfindən ödənilməsidir. Belə çıxır ki, bu qərar ipoteka və zəmanət fondunun vəsaiti hesabına verilən ipoteka kreditlərinə aid deyil. Çünki bu halda ipoteka krediti götürən şəxsin əmlakı ilə yanaşı həyatı da sığortalanır. Lakin bankların daxili vəsaitləri hesabına verilən ipoteka zamanı həyat sığortası məcburi yox, könüllüdür. Bu zaman vətəndaş vəfat etdikdə onun gəlir və xərcləri vərəsəyə ötürülür. Hər ilin əvvəlində həyat sığortasıyla bağlı sığorta haqqı müəyyən olunur. Həmin o sığorta haqqı da aylar üzrə bölünür, demək, ödənişlərin üzərinə gəlir. Məsələn, 10 manat, 5 manat. Siz 100 manat ipoteka krediti ödəməlisinizsə, 10 manat da əlavə olaraq həyat sığortası ödəyirsiniz, 110 manat deyək, ilin sonuna kimi. Konstitusiya Məhkəməsinin qərarı isə borclananla ipoteka qoyanın fərqli olduğu hallara aiddir. Yəni, ipoteka götürmək istəyən şəxs təminat kimi öz dost və ya tanışının evini banka girov kimi təqdim edir. Həyat sığortası olmadığı halda, özü dünyasını dəyişərsə, bank yerdə qalan borcu həmin əmlaka yönəldir. Amma belə halda da çıxış yolu var. Əgər vətəndaş könüllü olaraq ipoteka məbləği həcmində həyatını sığortaladırsa, dünyasını dəyişdiyi halda həmin məbləğ vərəsələri yox, sığorta şirkəti tərəfindən qarşılana bilər. Aytac Babayeva, Azər Nağıyev, ATV Xəbər.